Cəbbar Qarayoğlu 19-cu əsrin 2-ci yarısında yetişən və musiqi tariximizdə ən görkəmli rol oynayan sənətçilərdən biridir. Xalqın içərisindən çıxmış bu sənətkar özünün bütün mənalı həyatını klassik Azərbaycan musiqisinin inkişafına həsr etmişdir. Ömrünün 60 ilini xalqdan öyrəndiyi və topladığı 500-dən artıq mahnını işləyib, Azərbaycanın xanəndəlik sənətini yaratmağa həsr etmiş müğənnisi Zaqafqaziyada ən yaxşı xalq ifaçısı şöhrətini qazanmışdır. Cəbbar Qaryagda oğlu 1861-ci ildə Şuşada Səidli məhəlləsində anadan olmuşdur. Atası məşhədi İsmail kiçi boyaqçı idi. Bu sənəti Cəbbara da öyrətmək istəyirdi. Lakin oğlunun gözəl səsi, anadan gəlmiş istedadı Cəbbarı başqa bir sahəyə sıxmatləndirirdi. Cəfər dilən evi şəhərin ən səfalı yeri olan Cıdır düzünə yaxın idi. Uşaqlıqdan məhlis çaqları ilə qaya başında, ağzı yassı kahada quzu otarancaq bar saatlarla dəlik daşın üstündə oturaraq zümzüm edərdi. Sonralar bu zümzümələr 19-cu əsrin ən böyük xanəndəsinin yetişməsinə səbəb oldu. Cəbbad Qarağda oğlu Azərbaycan xalq musiqisinin çağlı tarixi inskribeciyası adlandırırdılar. Onun oxuduğu muğam və xalq mahnıları indi də Azərbaycanın musiqi xəzinəsinin ən qiymətli incilərindəndir. Şərqin vokal sənəti tarixində geniş xalq kütlələri arasında Cəbbad Qarağda oğlu ilə müqayisə edilə biləcək ikinci bir müğənnisi yoxdur. Onun adı dünya vokal sənətinin bir sıra görkəmli sənətçilərinin adları ilə yanaşı çəkilir. Cəbər Qəryaqdoğlu'nun səsi güclü dramatik tenor tipli səsidir. O bu güclü səsi və zəhmətli səsi ilə son dərəcə lirik, minor ruhlu muğam sayılan səgahı olduqca həzin və yumşaq, eyni zamanda yanğılı səsendirməklə adamı ilə təsəvvür yaradırdı ki, muğamı dramatik tenor yox, lirik tenor oxuyur. Onun köhnə qramafon valları səsləndirdikdə, adamı o dəyəqə hiss edir ki, belə bir qüdrətli səs, temperamentli üsullar, müxtəlif formalı çətin zəngüllələr vuran yalnızca Barqaryaqdı ola bilər. O, major muğamları oxumaqla məhird idi. Vakıf ustallığı ilə nəinki dinləyicini heyran qoyur, eyni zamanda təsir edici ifaçılıq məharəti ilə dinləyicini fikrindən ayırır, kədərini, qəmini unutdururdu. Cəfər ilk musiqi təhsilini Şuşada Xərrət Qulunun məktəbində alır. O 10 yaşında ikən şəhərdə məktəbə daxil olur. Müəllimi Mirzəli Zeynalabdin oğlundan musiqi elmini və fars dilini öyrənir. 16 yaşında ilk dəfə müəllimi ilə getdiyi toyda Tarzan Cəvad bəyin müşayiəti ilə Kürd şahnəsi uxFuyur. Zil və tərəvəti səsi ilə təkcə dinləyiciləri deyil, musiqiçiləri də məftun edir. Cəbərkar yağdı oğlu Mahur, qovşarı, heyratı kimi muhamlarının Məharətli, yüksək ifaçılıq məharətindən onun səsinin qeyd-i adi gücündən xəbər verir. Təsadüf edildi ki, Cəbbar Qaraoğlu oğlundan sonra bu günə qədər bu muğamı hər heç kəs oxumağa cürət etməmişdir. Cəbbar Qarağdı oğlu dəfələrlə İran şahlarının, Türk əsultanlarının məclislərinə dəvət olunmuş, öz gözəl ifası ilə onları məmnun etmişdir. O yaradıcı səyyadkər idi. Bir muğamı 2-3 saat, bəzən isə böyük məclislərdə 4 saat belə oxuyardı. O həm böyük sənətkar, həm də qayıqkeş müəllim idi. Çabbar Qaraoğloğlu'nun tələbələrinə Khançinski həm şəfərəhlə qeyd edir ki, "Xanəndə olmağım üçün unudulmaz müəllimim Çabbar Qaraoğloğlu'na minnətdaram. Sesçunski, Bülbül, Davud Sefiyarov, Khançinski, Yavər Keläntarlı kimi görkəmli muğam ustaları məs Çabbar Qaraoğloğlu'nun tələbələri olmuşlar."